kesə hello. Deməli 10 dənə sual yazmışıq. 5-ini bu yazıb, xəbərimiz yoxdur. 5-ini də mən yazmışam. Yəni suallar ondan ibarətdir ki, bunlardan hansını sevgiliniz eləsə, ondan ayrılarsınız ya ayrılmazsınız. Başlayıram. Təzə qarışdırın. Birinci kim başlasın? Birinci sən başla. Yaxşı, onda qarışdırıram. Haydi bakalım. O qədər düşünmüşəm ki. Deməli mesajlara gec cavab yazır. Ayrılarsa. Ayrılarsan. Mən ayrılaram. Bir səbəb əgər izah eləsə, məsələn desə ki, hə işim var idi, 1-2 dəfə olursa okey, amma dəfələrlə baş verirsə bu ayrılaram. Sən? Yox, ayrılmaram. Niyə? Niyə? Mən mesaj var. Yox, əgər bu mənlə heç maraqlanmırsa bu adam, yəni bir aydan bir cavab yazırsa təbii ki də, yəni amma belə gün ərzində 2 saat, 4 saat, 5 saat ayrılmaram. Başqa? O korkunç soru. O korkunç soru. Boyu 1.70-dən qısa. Red flag. Yaralı yerim. Ayrılaram. İlişkiyə başlamaram. Mən yox. Məndən balaca olmasın, yox. Problem deyil, yəni sənin üçün. Yox, deyil. Məndən balaca deyilsə boyu, deyil. Yox da boyu 1.75-dən aşağı. Mənim boyum 1.70 deyil, 5 deyil. Axı məndən balaca 1.70 olsa ayrılmaram. 1.75 boyuna görə ayrılmaram. 1.75 normaldır, amma 1.75-dən aşağı mən qəbul edirəm. Sənin boyun neçədir? 1.62. Başlayıram. Deməli, sən dostlarınla ikən dəqiqə başı zəng edir və narahat edir səni. Ayrılarsan. Ayrılaram. Yəni əgər həmişə olursa bu, ayrılaram. Yəni daha doğrusu dalaşaram birinci ki, eləmə belə. O yenə də eləsə ayrılaram. Əslində danışmaq lazımdır, məsələn uyarmaq lazımdır. Yenə də eləyir, uyarırsan yenə. Eləyirsə mən də ayrılaram. Bizim bəhanə lazımdır ayrılmaq. Başqa? Aha. Sən tapdın ki, yəni sevgili olandan sonra öyrəndin ki, köhnə sevgilisini aldadıb. Köhnə sevgilisini aldadıb, məni də aldadar. Köhnə sevgilisini sən də aldadın. Ayrılaram. Mən hamısına fikir ver, ayrılaram deyirəm. Mən də ayrılaram buna. Mən də. Yəni özü də, necə desin ki, mən aldım? Neysə ayrılaram. Nəysə. Pislik. Deməli, eksi ilə hələ də takibləşir. Aha, ayrılarsan? Ayrılaram ayrılmağına. Amma ki, məsələn deyirəm ki, niyə də, yəni niyə takib edirsən ki, aranızda bir şey yoxdursa? Mən məsələn takib Mədəniyyət etmərəm. deyə bir şey quruldu. Yox, istəmirəm. Sən yox. Ayrılmarsan. İnsanlar normal, insanlar normal münasibətini bitirib davasız dost qala bilər. Bu normal bir şeydir. Mədəniyyət deyilən bir şey var. Ayrılmaram. Buyur. Aha. Çöldə özünü elə aparır ki, sanki münasibəti yoxdur. Xeyr ola. Niyə? Niyə? Ayrılmaram əslində. Yəni ciddi bir münasibət yoxdursa, ciddi dediyim məsələn, necə deyim, evli falan deyilsinizsə, adi flörtdürsə, yəni ilişkidəsiz. Ayrılmalısan. Niyə? Ayrılmalısan. Niyə gizlədir? Bu deməkdir ki, yəni digər necə deyim, adaylara açıqdır. Onda ayrılaram. Həmişə də ayrılmalısan. Elə bir insan qarşına çıxsa ayrıl. Nəysə, next question. Köhnə sevgilisi ilə şəkilləri hələ də qalır. Nə demək? Nə demək? Yəni Belə ki, yəni soruşaram sən onları niyə saxlayırsan telefonda? ayrılmarsan? Gözlə. Soruşaram niyə saxlayırsan? Yəni bu sualıma rəğmən yenə də silməzsə ayrılaram. Mən sualımın cavabını bilirsiniz məncə. Keçən növbəti suala. Hamısı mən asdım. Ver mən oxuyum. Yaxşı. Oğlan dostlarıyla hər gün çölə çıxır. Ayrılmaram. Ola bilər. Mən də ayrılmaram. Yəni ola bilər də. Suallarımız Sosial bir insan olacaq. Əsəbləşəndə telefonu həmişə üzünə abo edir, söndürür. Mən ayrılmaram. Ayrılaram. Mən özüm məsələn elə bir şey edirəm. Ona görə ayrılmaram. Çünki insan əsəbi olur da. Yəni o moment danışmaq istəmirəm. Abo eləmirəm. Həmişə yoxdur. Həmişə yoxdur. Bir-iki dəfə olarsa ayrılmaram. Amma həmişə edirsə ayrılaram. Mən də ayrılaram. Həmişə edirsən. Nəysə, növbəti. Qız çevrəsi oğlan çevrəsindən çoxdur. Bu sualı elə bir belə seçimlərə ayrılaram təbii ki. Mən də ayrılaram. Mən xoşum gəlmir. Bu xoşum gəlmir. Yox, yəni niyə ki qız çevrəsi niyə oğlan çevrəsindən çox olur? Eksi ilə takibləşir. Bunu sual yazmışdıq da. Bu sual iki dəfə çıxır ki, eksi ilə takibləşir. Ayrılaram. Dedik də bayağı. Nəysə, mən ayrılaram demişəm hamısına. Sən bir kalemdə silərsən. Nəysə bu qədər. Yenə çəkərik. Amma sualları məncə bu dəfə siz hansı kommentlərə yazın, şərh bölməsinə yazın sualları. Biz ona aid video çəkək. Mən cavablarım olsa bəllidir. Hamısını direkt silirəm, direkt ayrılıram. Bir şans vermirik. Nəysə. Sonuçta akrep burcuyum. Bay bay. Bay bay. Gereksiz